bacız, qızıza, xanımıza. Bilirdiniz, hər gün xiyabanda kəlamə, bəzən fiziki olaraq mühəccibə olsalar belə təcavüz olunur. O qədər addılaşıb bu qəziyyə ki, də evdə hətta bundan sizə söhbət eləmirlər. Bu cəmiyyətdə ağaların əmniyyəti yoxdur və xanımların heç əmniyyəti yoxdur. İlla ki bir nəfər gələ ölə tayin ki biz bu qəziyyəni cidalaq. Xiyabanda müzahimətinə görə deyiblər ki, filmi götürəcəm, alıb maşın üstünə düşüb və qız uşağını vurubdu. Bir dənə ayrı dostum neçə gün bundan qabaq bir nəfər müzahimət yaradıbdı, ondan sonra çıxardıb dostum ki film götürsün, maşını alıb üstünə əzib gedir. Amma nə mənələr buna bahis olur? Page ifşagər. Page ifşagərə baxanda əmələn özünüzə təcavüz olunmağa icazə verirsiniz. Niyə? Təbrizdə bir dənə soxdumondur ki, burada zada xədəmat edilər filan. Niyə bu işi görürlər? Çünki istəyirlər o şəhərə bir dənə fahişəxanaya çörsünlər. Çünki müxatabın zehnində təəssüf qoyur, o Təbriz eləmi şeydir. Ay bala, bu getsin gedək görək Təbrizə. Və qabaqçı videodakı iki dostuma xiyabanda bu təcavüzləri döymüşdülər. Bumi ora dəyirdilər. Ad vermirəm. Şəhərə rədd olan bir şeydir. Haqqın yoxdur olan bizim şəhərimizin hünərməndini təxrib eləyəsən ki, fərhəngimizə özlə çalışıb. Peyzə ifşacə. Nə cür ola bilir? Müttəhimin Sedər Çağrı Aysinizin dəstəsim vardı. Kimlər bu peyzin dalısında vardı? Bunu paylaşın amma insanlarla. Bu cür peyzlər elə görsənməyirlər. Fisadı çoxaltmağa çalışırlar. Bəllidir siz haralardan bu işlə başladınız?